Efirimiz sona yakınlaşır diye ben başka böyle materyallerse takdim edebilirim çok teessüf. Ama içi materyali mütləq təqdim eləməliyəm. Biri Abid Qafarovla bağlıdır. Xalq mətbuat azadlığı günüdür. Amma çox təəssüf ki, bugün bizim ölkədə formal qeyd olunur. Mənim də atam öz fikrini dediyinə görə atamı həbs ediblər. Azərbaycan siyasi məhbuslarına Azadlıq Birliyi 182 nəfərdən ibarət siyasi məhbusların siyasında 6 jurnalist və blogerin olduğunu deyir. Kim TV YouTube kanalının aparıcısı Abid. Voice of America, Amerikanın Səsi Radiosunda dostlar yayılan kadrlardır. Qafarov 2022-ci il iyulun 13-də bir qrup Qarabağ müharibəsi veteranının şikayəti ilə bir il azadlıqla məhrum etmə cəzasına məhkum edilib. Məhkəmə onu cinayət məcəlləsinin təhqir və böhtən maddələri ilə təqsirli bilib. İki dəfə hakimin özünə etirazımı qəbul etməməsi hamısını göstərir ki, bu iş qərəzli şəkildə aparılır. Qafarovun dostu Vidadi Vəliyev onun günahsız olduğunu deyir. Bizim əgər dövlətimizdə bugünkü gündə söz azadlığından söhbət gedirsə, Abid Qafarov özü müstəqil bir jurnalistdir. Ona görə öz fikrini ifadə etməyə haqqı vardır. Onun əbəssiz yerdə bugünkü gündə həbs olunmağı, onun əziyyət çəkməyi, onun ailəsinin öz başına qalmağı yəqin ki, bir övqədə xoşa gələn bir hal deyil. Bunu biz düzgün sayı bilmərik. Jurnalistin tezliklə azadlığa qovuşmasını arzu edən dostu deyir ki, Abid Qafarov həqiqəti söylədiyinə görə həbs olunub. Yəni ki, sual çıxır ortaya ki, Abid Qafarova əf verilsə, nə olar? Ancaq mən öz fikrimi bildirirəm burada ki, əf yalnız cinayətkarlara aiddir. Axı, Abid Qafarov cinayətkar olmadığı halda onun haqqında hansı əfdən danışmaq olar? Çünki məyər sözün düzünü deyən adam tutulub əf olunmalıdır. Həmin insanlar bəraət qazanmalıdırlar. Ona görə də mən özüm şəxsən heç bunun əf olunmağına mən özüm də razılıq verə bilmərəm heç vaxt. Hələ mən özüm necə qalsın, yəqin bunu Abid özüdür. Bunu razılığım verməz. Gələndən sonra yəqin ki, özüm Allah boyasını gələ balalarını yalan. Vidadi Vəliyevin sözlərinə görə Qafarovun 4 övladı var. Onun həbsindən ən çox təsirlənən isə övladlarıdır. Eserin vaxtında olan məsələlər vardı ki, ağlama can bala, qayıdar atan, rəhm edər bizə də, bizi yaradan. Yəni, belə bir şuar o vaxtda olubdur. Amma sadəcə Abid Qafarovun əbəssiz yerdə həbs olunmağı, bizim bugünkü gündə, bugünkü bu gənclərin gözünün qarşısında bunun baş verməyi həmən gənclərin hardasa müsbət formalaşmağına cəmiyyətə qarşı özünü göstərmiş. Ona görə bu uşaqların indi bugünkü gündə təhsilləri, onların hətta götürsə gəlir geyimləri, üst başları, bunların yeməkləri 4 uşağı böyütmək bugünkü vaxtda atasız. Ata olanda atana məvacib olurdu. Ona dolandırdılar. Amma indi yalnız bir pensiya alan babası ilə, nənəsi ilə bu uşaqları saxlamaq çətindir. Yəni, belə halları biz nəzərə alsaq, əlbəttə ki, ümumi inciliyə səbəb olur. Qafarovun övladları da atalarının həbsini haqsız hesab edirlər və onun vicdan məhbusu olduğunu deyirlər. Atamız üçün çox darıxmışıq və mən bir gün inanıram ki, tezliklə onlar öz səhvlərini anlayıb atamı azadlığa buraxacaqlar. Atam bizimlə olanda hər həftə sonu günləri biz hara istəyirdik, o bizi ora aparırdı. Öz gününü bizə həsr edirdi. Amma indi isə hər həftə sonu biz atamızın yanına həbsxanaya gedirik. Mən ata üçün çox darıxmışam. Mən istəyirəm ki, bütün günahsız adamlar həbsxanadan çıxsınlar. Sərhədsiz Reportyorlar Təşkilatı 21-ci Dünya Mətbuat Azadlığı İndeksi ilə bağlı hesabatda mətbuatla bağlı 180 ölkədəki vəziyyəti qiymətləndirib. Azərbaycan sıralamada 180 ölkə arasında 151-ci yerdədir. Azərbaycan rəsmiləri beynəlxalq təşkilatların hesabatları ilə razılaşmır. Bu kimi hesabatların həqiqətə uyğun olmadığını və fikirlərinə görə heç kimin təqibə məruz qalmadığını deyirlər. Abid Qafarov isə tərtər işində təqsirsiz hərbi qulluqçuların həbsini
ve onlara işkence verilmesini tənqid ettiği için həbs edildiğini deyir. Allah kapısını açsın, Allah yaxınlarına səbəb versin, Allah bu cülbarları xoşbaxt eləsin, Allah özü qorusun, helal olsun.